Məni 3 otaqlı mənzillə təmin etdilər. Çoxdan da bu günü gözləyirdim. Yəni yaşayış mənzillərimiz biraz narahat idi. Ailə üzvlərimiz yerləşmirdi. Sağ olsunlar 3 otaqlı mənzil verdilər, mənzillə təmin elədilər. İçində hər bir şərait. Samux rayonundakı yeni çox mənzilli yaşayış kompleksindən şəhid ailələri və müharibə əllərinə mənzillərin verilməsinə başlanılıb. 50 mənzil Samux və Şəmkir rayonlarının bu kateqoriyalardan olan sakinlərinə təqdim edilib. Ailə mənşət şəraitimiz çətin olduğuna görə növbədə durmuşduq uzun müddətdir. Dövlətimiz sağ olsun ki, bizi çotaqlı birinci gündə çotaqlı evdən təmin elədi. Təşəkkürümü bildirirəm. Dövlət post-müharibə dövründə şəhid ailələrinin və müharibə əllərinin sosial müdafiəsini diqqətdə saxlayır. Ötən bir ildə bu kateqoriyadan olan 31 min insan sosial dəstək paketi ilə əhatə olunub. Onların mənzil və fərdi evlə təminatı proqramı da 5 dəfə genişləndirilib. Dövlət başçısının sərəncamı ilə 2021-2025-ci illərdə bu kateqoriyadan olan vətəndaşlar üçün 11 min mənzil və fərdi ev tikiləcək. Post-müharibə dövründə cəmi bir il ərzində 31 min şəhid ailəmizi, müharibə əllimizə, müharibədə yaralanan vətəndaşlarımıza 38 min dövlət xidməti ancaq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən göstərilib. Şəhid ailələrinə, müharibə əllərinə verilən təqaüdlər orta hesabla 2 dəfə artırıldı. Və bu təqaüdlərin vaxtında təyin olunması, müavinət və pensiyaların vaxtında təyin olunması istiqamətində ciddi iş aparıldı və bugünə dək təqribən 17 min vətəndaşımıza bu müavinət təqaüdlər təyin olunubdur. Digər tərəfdən şəhid ailələri, müharibə əlləri üçün mənzillə, evlə təminat proqramı ciddi şəkildə genişləndirildi. Birisi Cənab Prezident bundan bağlı ki, sərəncam imzaladı və təkcə bu il 3 min ailəyə mənzilin, fərdi evin verilməsinə dair tapşırıqlar verildi. Şəhid ailələrin üzvləri və müharibə əlləri göstərilən diqqət və qayğıdan, o cümlədən də müasir tələblərə cavab verən yeni mənzillərlə təmin olunmalarından razılıq ediblər. Sağ olsunlar ki, bir iki gündə onu bizə verdilər, çotaq qayma düşdü. Evlatlarımla bir yerdə çox sevindik, Allah hamını sevindirsin. Çox sağ olun ki, hər şeydən razıyıq. Samux rayonundakı yeni çox mənzilli yaşayış kompleksi 9 binadan ibarət olmaqla 200 mənzillidir. Kompleksə 144 şagirdlik məktəb, 50 yerlik bağça, klub icma mərkəzi, 2 idman meydançası da daxildir. Xalik Qurbanlı, Sədan Zeynalov, Samir Oruc, Xəbərlər.